Tayyip Bey, tarixə baxırıq, görürük biz türklər olaraq Səfəvilər imperiyamız olub, Nadir Şahın qurduğu dövlət olub, Səlcuqlar, Qacarlar və s. bugünə qədər gəlib. Amma belə bir imperiyalar quran milləti, dövlətin milləti bugün niyə inamsızdır? Daha çox inamsızdır, güvənmir, bölünə-bölünə gedirik deyən bir qənaət var, yəqin özünüz də eşitmisiniz. Bizdən bir şey çıxmaz deyirlər. Biraz düzdür, Qarabağ savaşı o fikri biraz şübhəyə saldı, amma əslən belədir. Belə bir düşüncə var. Bunu xarici ideologiya ilə belə eləyiblər. Parçala hökm sür məsələsi olub, xanlıqlardan bəri çox danışmışıq sizinlə bu barədə. Va niyə insanlarda o tam elə bir ümid yoxdur? Turanın özünə lağlağı kimi baxanlar var. Nəinki Turan, Güney Azərbaycanın azadlığı haqqında düşüncələrdə bir böyük şübhələr var, ironiya var. Biz bunları bilirik. Şübhəsiz ki, bu məsələlərdə bu kimi stereotiplərin, yəni bizə yanlış olanları gerçək kimi təqdim ediblər və bizim şuurumuzda yanlış daşlaşmış fikirlər yaradıblar. Hətta son əsrlərdə dediyiniz kimi bunlar dövlət idarə edə bilməz. Sizlər ancaq alverlə məşğul ola bilərsiniz. Sizlər ancaq onun bunun idarəsi altında yaşaya bilərsiniz. Sizi Rus idarə edə bilər, Fars idarə edə bilər, İngilis idarə edə bilər. Bu son dövrlərin məhsuludur. Çünki biz böyük dövlətlərin dediyiniz kimi yaradıcısıyıq. Bizi hətta o böyük dövlətləri dünənə qədər işğalçı kimi təqdim edirdilər. Yəni Qacarı qaniçən kimi. həm işğalçı, həm başqasının qaniçən, bəzən insan öz-özünə şübhə salırdı ki, necə ola bilər? Çar Rusiyası da işğalçı, Səfəvilər də işğalçı. Qızıl Orda da işğalçı, Teymurlar da işğalçı. Bəs yaxşı, biz özümüz öz dövlətimizdə necə işğalçı ola bilərik? Yəni dediyiniz kimi, bəli, bu son dönemlerde yanlış fikirlər bizdə formalaşdırıblar, güneyimizdə də, kuzeyimizdə də. Ancaq xüsusilə də bu 30-40 il ərzində, bu son 30-40 il ərzində biz bunları artıq o daşları yerindən oynatmağa başlamışıq. Xeyli dərəcədə oynatmışıq. Əlbəttə bundan qabaqki böyüklərimizin əməyini də qətiyyən göz ardı etmirik. Çünki bu işləri bizdən öncə başlamış böyük insanlar var, böyük kişilər var. Əlibəy Hüseynzadələr, Məhəmməd Əmin Rəsulzadələr, Xiyabanilər, Pişəvərlər. Yəni onların da əməyini göz ardı etmədən ancaq kütləviyyə baxanda, bəli, kütləviyyə baxanda biz bir addım daha öndəyik bu məsələdə. O fikirləri alt üst edirik. Yeni nəsilə deyirik. Siz bu Azərbaycan, bu Azərbaycan deyil. Azərbaycan bu Azərbaycan deyil. Yəni nə mənada? Azərbaycan Azərbaycan Respublikası deyil. Azərbaycan Dərbənddən Kəngər Körfəzinə, Bakıdan Kərküçə qədər bir Azərbaycan. Hələ bu coğrafi bir şey deyirik. Yaxud da ki, sizin tanıdığınız Nadir Şəfşər o Nadir Şəfşər deyil. Abbas Mirzə o Abbas Mirzə deyil. Rəsulzadə o Rəsulzadə deyil. Xiyabani onu kimi, Pişəvəri onu kimi. Yəni biz o bizə vaxtilə Çar Rusiyasının, Sovet Rusiyasının, Pəhləvilərin, İngilislərin, Amerikanların bir sözlə bu yad ideyalar kifayət qədər bəli bizə çox acı bir həqiqət də olsa təsir göstərir. Ancaq təkcə onlarla bitmir. Həm də özümüz öz içimizdən son əsrlərdə biraz yenilmişik sözünü açıq. Yoxsa bizim öz içimizdən bu qədər sapı özümüzdən olan baltalar anlamında olmazdı. Onlar da Nərim, biz yetişdirirlər. onlara Əli Heydər Qarayevlər, Ruhullah Axundovlar, Seyid Əhməd Kəsrəvlər, Seyid Həsən Tağızadələr, İran Şəhirlər, Mahmud Əfşarlar, Səməd Ağamalıoğullar. İndi müəyyən mənada bəlkə haradasa Nərimanov da belə biraz bəlkə yəni nəyi demək istəyirik? Bir yandan xarici qüvvələr, bir yandan xarici qüvvələrin zaman-zaman yetişdirdiyi və sapı özümüzdən olan baltalar ya da dırnaqarası özümüzünkülər. Yəni biz bir mücadilə içindəyik. Biz əvvəlcə mücadiləni öz içimizdən başlayacağıq. Biz kənardakıları, xaricdakıları ittiham etməklə bir şeyə vara bilmərik. Zaten onların işi budur. Biz özümüz özümüzün içərimizdən artıq yeni nəsil formalaşdırırıq. Elə bir yeni nəsil formalaşdırırıq ki, o yeni nəsil 3 əsr, 4 əsr bundan qabaqcı o böyüklərinin ruhundan qidalansınlar, desinlər Məhəmməd Füzuli, bu, yəni şeirdə yox, yəni ümumiyyətlə sözdə böyük bir üstad idi. Baxmayaraq ki, Sovet ideologiyası belə bir yanlış bir şey irəli sürdü ki və yerdi ki, Məhəmməd Füzuli şeiri, onun sözü şeiri ucalarda, göylərdə idi. Molla Pənahvaqif onu yerə, yəni bir sözlə yerə gətirdi. Əslində bu yaxşı bir şey deyildi. Molla Pənahvaqif ilə
Məhəmməd Füzulini müqayisə etmək qətiyyən doğru deyil. Və Molla Pənəf Vaqifə də indi, o da bizdəndir, ona da hörmətimiz və sayğımız var. Ancaq Molla Pənəf Vaqif və Məhəmməd Füzuli. Nəyə demək istəyirik? Təkcə söhbət söz aləmində deyil, bilgəlik anlamında deyil. Bu, eyni zamanda o böyüklük sərkərdəlik anlamında da o cılız insanları ön plana çıxartlar. Mən bəzilərini demək istəmirəm, ancaq bir çox hallarda bizim o böyük insanlar kölgədə qaldılar. Bir neçə nəfər böyüklərimizi ön plana çıxartdılar o sovet ideologiyası, bilirsiniz niyə görə? Məsələn, Babəki müəyyən mənada önə çıxartdılar, Şah İsmail Xətai. O da başqa anlamdadır, dini, siyasi... Nizami Gəncəvi və kommunizm ideologiyası təhlində tamam. Və yəni, utopiyadır. Tamam, tamam. Yəni demək istədiyimiz odur ki, biz Nizami Gəncəvimizə də, Dədə Qorqudumuza da, Cavad xanımıza da, Uzun Həsənə də, yəni bütün böyüklərimizə yeni bir ruhdan, yeni bir gözlə baxırıq. Bu, yenə deyirəm, biz bunu başlamamışıq. Bu işi ki, ən azı 150-200 il bundan öncə başlayan böyük insanlar var. Məsələn, Əli bəy Hüseynzadə. Adam sözün açığı özü bir akademiyaydı. Mənim düşüncəmə görə sözün açığı bugün özünü, yəni bu və digər rəsmi şəkildə akademik olanlardan daha böyük akademik bir üslubda milləti özünü tadır. Onun təkcə türklər kimdir və kimlərdən ibarətdir əsəri? Həmən o sizi dediyiniz ki, o düşmənlərin uydurduğu və bizim beynimizə yetdiklərini alt-üst elədi. Ona görə mən hesab edirəm ki, ona görə mən Molla Nəsrəddinçilərə də hardasa dəyər verirəm. Ancaq o uzaq yol baxımından, o böyüklük baxımından Füyüzatın yolu, Molla Nəsrəddinin yolu ilə müqayisədə əlbəttə mənim düşüncəm, şəxsi düşüncəm, o daha böyük və daha irəlisidir. Molla Nəsrəddinçilərdə də sevgimiz var, Cəlil Məmmədquluzadəyə də, Əlqulu Qəmküstərə də, ancaq o müəyyən mənada onun da dəyər var, ancaq o dar və məhdud anlamdadır. Ancaq Füyüzatın yolu, Əli bəy Hüseynzadənin yolu, o yolu tutan Məhəmməd Əmin Rəsulzadə, Məhəmməd Hadi, Hüseynzadə, o yol bugünkü yol, yəni bugün daha çox gerçək olan məhz o yoldur. Tam doğru, Əli bəy Hüseynzadə ictimai fikrin formalaşmasında Azərbaycanın ən böyük, ən nəhəng, hətta bəzi məqamlarda kimsə incimesin, Rəsulzadən də ötür. Bəli. Türkiyənin siyasi gündəminin, siyasi proseslərinin inkişafında, təməlində, hətta İran coğrafiyasında... Ümumiyyətlə, Türk dünyasını. Türk dünyasında, Orta Asiya dövlətlərinə qədər təbliğ olunur, bilinir, yəni bu çox işlər görüb.